Salam elektroavtomatika izləyiciləri. E, bu günləri sizə düyün gərginliyi metodu ilə hesablanma qaydasını hesab, e, göstərəcəm. Bu e, düyün gərginliyi ilə düyün gərginliyi metodu, düğün, düğün metodu e, cəryanların hesablanmasında əvvəlki dərslər kimi asanlıq gətirir, yəni sadələşdirir. Bu metod da digər metodlar kimi sadədir. Gəlin bunu birlikdə öyrənək. Bizə belə bir dövrə verilib. E, bu dövrə gördünüz kimi e, pir 2 3 enerji mənbəyindən və 5 müqavimətdən ibarət, yəni enerji mənbəyi digər ki, gərginlik mənbəyi deməkdir. Gərginlik mənbəyi E ilə işarə olunur. Yəni elektrik hərəkət qüvvəsinin işarəsidir. Və 5 müqavimətdən ibarət elektrik dövrəsidir və bizə deyirlər ki, bu hər bir budaqdan, yəni i1, i2, i3, i4, i5 budaqdan axan cərəyanları hesablaq. Yəni ki, belə bir çətinlik burada yoxdur. Biz nə edirik? Bu əsər belə bir dövrdədir. Üzr istəyirəm, məndə yaxşı qələm yoxdur. Baxın, belə bir dövrdədir. Eee, soryu. Həm belə bir dövrdədir, hesab elə. Yəni burada heç bir çəkin çətinlik yoxdur. Aha. İndi mən burada 3 təsini yazacağam, qanlı bütöv yazdım. Daha doğrusu mən aşağı yazdım. Belə dəyərli dostlar, hesab elin baxın bu bu dövrədir. İşarələdim aşağıda. Yəni enerji məvələ düz də şəkildə belə pis görsəniz üzrəsiz amma maraqlanan bildi ki, yəni nəyənsə bət gedir. Eyni şeydir. Burada sərcə 4 dənə qudağa yərmişəm, amma burada 5 nə bədəm. Hesab eləyin ki, belə bir dövrədir. Aydın olmadımı? Burda nə edirik? Bir dənə biz cəryanların işarəsini ixtiyarı götürürük. Məsələn, B-dən A-ya bir dənə istiqamət veririk. Görürsünüzmü? B-dən A-ya istiqamət veririk. Bu bir dənə mən buna işarəleyim bədən ayaq istiqamət verir ki, cəryanın istiqamətini dəqiqi olaraq qəbilirik. E1, E2, E4-lər də e, məsələn də indi bu sabit gərginlik mənbəyi olduğuna görə burada fərqlidir. Tutaq ki, bu e, bu müsbət deməkdir axı. Və üzr istəmirəm, bir pis görsəndə. Baxın. Bu tutaq ki, bilirik də buna. Aytdı, nəsə pis alındı. E, mən bunu qoy burdan təs edim. Bu müsbətdir bu tərəfi. Oldumu? Bu mənfidir. Burda necədir? Bu mənfidir, bu müsbətdir. Biz onu birinci dərsdə izah eləmişdik. Yəni ox istiqaməti iş tərəfi müsbət götürülür ox istiqamətinə əksi mənfi götürülür. Yəni ə, sabit cərayən qayda qanunlarında belə bir istiqamət onun götürülür. Çünki cərayən elektronların istiqaməti ilə olduğuna görə mənfidən müsbətədir. Ona görə biz deyəcək mənfidən müsbət istiqamətə olanda ki, batareya müsbət mənfi istiqamətləri fərqli-fərqli birləşdirir. Yəni E1, E2, E3 fərqlənir bir-birindən. E1 ilə E4 eyni istiqamətdə birləşdirir akkumulyatorun qütbləri. Belə deyək də E2 zə mənfidir. Yəni əksinə Onda belə götürəcək. Əgər o istiqamətdə, yuxarı istiqamətdən götürürükdə həmin elektrik hərəkət qüvvəsini, enerji, yəni E-ni müsbət götürəcək. Əks olanı isə mənfi götürəcək. Bura kimi aydındır? Nə yazacağıq indi? UAB-yə, eee, hesab elə Y1 R1 dövrəsi bir dənə UAB-yə, UAB, UAB üzərinin UAB-yə bərabərdir. Aydın oldumu? Hesab elə, yəni ki, bir dənə tək dövrədir. Yəni ki, bir dənə Gərginlik mödvərası var, yəni ki, bax belə. Deməli, hesab eləyək ki, bir dənə belə dövrəmiz var. Aha, bax belə. Bir dənə burada UAB deyək. UAB deyək. Hesab elə bu E1-imizdir. Bu da R1-imizdir. Er hesab elə belə bir dövrəmiz var bizim. Baxın, hər birini uab-yə bərabərləşdiririk. Çünki düyün nöqtələrində görürsünüzmü, A-da birləşir, bir də B-də. Onu hər birini uab-yə bərabərləyərək bu ifadəni necə yazırdıq Kirchhoffun 1-ci qanunundakı e, kontur cərəyanları metodunda? E1 bərabərdir yazırdıq. Necə yazırdıq? E1 üzərindən və yaxud R1 üzərindən axan cərəyan şiddəti vurulsun R1 bərabərdir üstə gəl nədir? gərginlik düşküsü uab. Ha, nə oldumu? Yəni bunun kesin dərslərdə var idi gəlin keçək. Həmin ki qaydada E1-in istiqaməti nədir? Müsbətdir. Doğru mu? Ona görə yazırıq. Bu bu şadanı. E1 bərabərdir I1 vurulsun R1, çünki R1 müqavimətindən axan cərəyandır. Üstəgəlinə UAB. Sonra ikinci sün, ikinci sünə baxırıq. E2 nədir? Mənfi işarəli. Deməli -E2 bərabərdir. Görürsünüzmü yazılıb burada? -E2 bərabərdir. I2 vurulsun R2 + UAB. I3-ə baxırıq. Ümumiyyətlə E3 yox deyilən şey yoxdur. Yerçində də 0. Deməli enerji, enerji mənbəyi burda qoşulmayıb. Yəni akkumulyator yoxdur, elektrik potensial gücəsi yoxdur. Ona yazırıq 0 bərabərdir I3 vurulsun R3 müqavimətinə üstəgə UAB-yə. E, elə və ki belə də enerji gərginlik elektrik potensial gücəsinə bərabərdir. Hər dövrədəki e, gərginlik düşüklərinin cəminə bərabərdir. Həmin şeydir. Bax, həmin düsturu da yazırıq. Y dördə baxırıq. İstiqamətləri görürsünüzmü? Yəni E1-dəki kimidir. Bunda nə yazırıq? Y4 müsbət yazırıq, mənfi yazmırıq. Y4 bərabərdir I4 vurulsun öz E4 müqaviməti, bu dağdakı R4 müqaviməti üstəgə UAB. Y5 görürük, yəni sıfırdır, yoxdur. Sıfır 0 bərabərdir I5 vurulsun R5 üstəgə UAB. Burdan I1-i taparıq. Adı bildiyiniz, yəni işte, orta məktəbdə e, məxrəcin ə tapılması sürətinin tapılmasıdır. Bə, belə bir çətinlik şey yoxdur. E1 = E1 - OA/R1, E2 = -E2 artıq ə, biz E2-dən OA-ı kəsəcəyik axı E2 tərəfə. Ona görə o - OA olur, bölünsün R2. Yəni bura qədər aydındır. Yəqin ki riyazət bilməzsiz. Yəni bu, bu dərsə qulaq asmağa ehtiyac yoxdur. Yəni gəlin praktiki işlərə məşğul olum. Bu imanın nəzəri işləridir. Nəzəri işlərdə riyazət bilikisi yəni, 20-30% olmalıdır. Bunu tapandan sonra Baxın, görürsünüzmü? E1 ibirləri tapdıq. Aha. Axı ibirlər E1, E2, E3, E4, E5-i tapmışam. Amma OAB yoxdur axı mən E1-i tapdım. OAB-ni tapırıq. Ay sağ ol. OAB-ni tapmaq üçün Kirchhoff-un 1-ci qanununa görə necə idi? Fikir verin, düyün nöqtəsi burada nədir? Baxın. Baxın, burada e, tak, ha. A nöqtəsini görürsünüzmü? Düyün nöqtəsidir. İcəylərin istiqamətini baxın, hamısı A düyün nöqtəsinə toplaşır. İ2 də gedir düyün nöqtəsinə. A nöqtəsindən I4 də gedir, A nöqtəsindən I5 də. Deməli, cərayanın Kirchhoff-un 1-ci qanunu nə idi? Düyün nöqtəsinə gələn cərəyanların cəbri cəmi çıxan cərəyanların cəbri cəminə bərabərdir. Yəni çıxan cərəyanlar yoxdur axı. Ona görə də deyirik ki, ümumi düyün nöqtəsindən gələn və çıxan cərəyanların cəmi sıfıra bərabərdir. Baxın, burada da bu ifadəni I1 + I2, I2 + I3, I3 + I4 + I5 = 0 ifadəsini almış oluruq. I1 indi nə? I2-nin yerinə nə qoyuruq? Baxın, burada bir dənə düstur var idi. I1 görürsünüzmü? Tapmışıq biz burada. Ə bunlar tapdığıma görə bu i1-in, i2-nin, i3-ün, i4-ün, i5-in yerinə qoyuruq bu ifadəni. Görsünüzmü? Bu ifadələri i1-in yerinə bunu qoyuram, i2-nin yerinə bunu qoyuram, i3-ün yerinə bərabərləşdirirəm 0-a. İfadəni sadələşdirmək üçün görürsünüzmü burada r1, r2 var, r3 var, r4 var, var. Mən bunu keçiricilik düsturuna tətbiq edərlər. Keçiricilik birsinə də e, müqavimətin tərsi olan tərsidir. Mən onu, yəni R1-də də saxlaya bilərəm. Be yəni belə böyük bir problem yoxdur. Sadəcə yəni ki, ifa ifadəni asanlaşdırmaq üçün G ilə, yəni G ilə ifadə edirik. G bərabərdir 1 bölünsün R1 burada görürsünüzmü? Yəni burada yazılıb. Tak. Neydirik? İndi ə, burada G1 vurulsun yazırıq. 1 bölünsün R1 nəyə bərabərdir? Baxın. Bunun yerinə yazırıq G1 bərabərdir nə? 1 bölünsün R1. G2 bərabərdir 1 bölünsün R2 və ilə ilə axır. Bunları da yazmıram. Ona görə onların yerinə hazır hazır yazıram elə. G1 vurulsun, yəni 1 bölünsün R-də yazmıram. G1 vurulsun E1 minus OAB, G2 vurulsun mənfi E2 minus OAB. Mötərizənin ifadəni e, ifadələri yerinə qoyub xəttə bərabərləşdirirəm. Sonra nə edirəm? Mötərizəni açıram artıq. G1 vurulsun E1 minus G1 minus OAB, çünki minus deyəndə minus olur üstəgəl g2 əslində üstəgəl g2 vurusu mənfi y2 olduğuna görə nə olur? Burada j mənfi işarəsini yazırıq. g2 y2 nəysə bunu obçu bərabərləşdiririk 0-a. Bu səfər nəyin edirik? g1 y1-ləri bərabərliyin sol tərəfinə G1 OAB-ləri, G2 OAB-nə G3 OAB-ləri bərabərliyin sağ tərəfinə atırıq. Yaxın yəni, bu, bu ifadəni almış oluruq. Sonra burada həmin OAB-ni tapdıqda, baxın burada OAB-ni tapdıqda nə edirik? E, Motorola-nın buradan indi yazdışıb Loqrişib Shot on Me 6 düşüb bura. E, bu G1 E2 - G2 E2 Pirus, +G4 E4 yazırıq sürətdə, məxrəcə də yazırıq nə? OAB-ni alırıq. OAB-ni tapmaq üçün bölürük həmin G1, G2, G3, G4, G5-dən təxminə. Burada da OAB-ni tapırıq. Tapandan sonra qoyuruq bayaqları bizim i birlərimiz, i ikilərimiz və i üstlərimiz vardı, i4-də, i4 və i5-dəimiz vardı. Bu OAB-ni tapandan sonra bu yerə qoyuruq hamısını. Burdan tapmış oluruq. Görürsünüz, OAB-lə yerindədir. Yəni ki, hər bir burada belə bir çətin məsələ yoxdur. İnanıram ki, sadə dildə izah eləyə bildim. Sağ olun, sağlamlıqla qalın.